Salam əziz həmvətənlər, hörmətli televiziya tamaşaçıları, xoş gördük sizləri Arandan Kəpəzə verilişinin növbəti sayında. Bugünkü verilişimizdə biz yerli özünü idarə etmə qurumlarının ən bariz və beynəlxalq səviyyədə də inkişaf etmiş forması olan bələdiyyələrin fəaliyyətinə toxunacaq və bu sahədə mövcud struktur islahatları, mövcud olan qanunvericilik və həmçinin bu ilki bələdiyyə seçkiləri ilində bələdiyyələrin qarşısında duran vəzifələr, bələdiyyə üzvlərinin yenidən seçilməsi məsələləri, o cümlədən hesabatlılıq və şəffaflıq məsələlərinə toxunacaq. Məsələnin müzakirə edilməsi üçün studiyamıza qonaqlar dəvət eləmişik. Əvvəlcə qonaqları sizə təqdim edeyim. Bizim qonağımız Yevlax Bələdiyyəsinin, Şəhər Bələdiyyəsinin sədr mavini Elçin Qaziyev və Yevlax rayonu Aşağı Qarxun Bələdiyyəsinin sədri Rövşən Bostanov. Hər iki qonağımızı salamlayıram. Xoş gəlmişsiniz studiyamıza. Əziz tamaşaçılar, yerli özünədarə qurumları ilə bağlı kifayət qədər mətbuatda geniş məlumat verilib əhaliyə və bununla yanaşı bildirim ki, yerli idarə etmə Azərbaycan təcrübəsində bələdiyyə formatında o qədər də uzaq keçmiş tarixə malik deyildir. Bildiyimiz kimi 1999-cu ildə yerli seçkilər nəticəsində formalaşdırılan Azərbaycan bələdiyyələri artıq bir xeyli təcrübə toplamışlar, həm də beynəlxalq səviyyədə 100 illərlə, hətta 14-cü əsrdən belə Avropa ölkələrinin bələdiyyə işi təcrübəsindən bəhrələnməklə, öyrənməklə xeyli işlər görmüş və belə demək mümkünsə, az da olsa əhalinin yaddaşında, əhalinin diqqətində qalmışdı. Lakin hələ bələdiyyələrin daha güclü formalı yerli idarə etmə orqanlarına çevrilməsi üçün kifayət qədər islahatlara ehtiyac var. Qanunvericilik sahəsində, o cümlədən kadr islahatları sahəsində və o bələdiyyələrin seçilməsində yerli əhalinin də çox böyük marağı var. İndi mən bununla bağlı, xüsusilə Yevlax Şəhər Bələdiyyəsinin fəaliyyəti ilə bağlı Elçin müəllimə müraciət edirəm. Elçin müəllim, əvvəlcə bələdiyyəniz haqqında qısa bir informasiya verərdiniz, ondan sonra bələdiyyənin fəaliyyəti, şəffaflıq və digər məsələlərə də toxunarıq. Buyurun. İlk öncə Rasim müəllim, çox sağ olun bizi Arandan Kəpəzə verilişinə dəvət elədiyinizə görə öz adımdan, yəni kollektivimiz adına sizə minnətdarımızı bildirirəm. Çox sağ olun. Təşəkkür edirik. Deməli, Yevlax Bələdiyyəsi siz qeyd elədiniz kimi, yəni 1999-cu ildə işdə və bələdiyyələrə seçkilər yarınan vaxtdan fəaliyyət göstərir. Bəli, fəaliyyət göstərir. Bütövlükdə Yevlaxda, əvvəllər yadınızdadırsa, Yevlaxda 31 bələdiyyə fəaliyyət göstərirdi. Sonra müəyyən ərazi baxımından bəzi iki kəndləri, deməli, təsərrüfat az olduğundan və ərazi yaxınlığı baxımından o iki dənə bələdiyyələr birləşdirdilər. Rüstəmli bələdiyyəsi ilə səhv eləmirəmsə Qara Məmmədli bələdiyyəsi birləşdirildi. Bir də Ağrıx bələdiyyəsi ilə Balçıl bələdiyyəsi. Hal-hazırda Yevlaxda 29 bələdiyyə fəaliyyət göstərir. Bunlardan deməli bir qəsəbədir, bir şəhərdir, 27-si də kənd bələdiyyələridir. Aran qəsəbəsi. Bəli, Aran qəsəbəsi bələdiyyəsidir. Yevlax şəhər bələdiyyəsi və 27-si də kənd bələdiyyəsidir. Bütövlükdə 29 bələdiyyə hal-hazırda bu günə qədər fəaliyyət göstərir. Şəhər bələdiyyəsinin neçə üzvü var? Şəhər bələdiyyəsinin 17 üzvü var. Bizim deməli Yevlax şəhər bələdiyyəsinin 17 üzvü var. 5 daimi komissiyamız var, hansı fəaliyyət göstərir. Və üzərimizə düşən öhdəliklərdir, bizə aid olan, yəni qanun çərçivəsində olan problemlərin maksimum variantda çalışırıq ki, həll eləməyə. Yevlax bələdiyyəsi olaraq, mən deyərdim ki, yəni biz artıq 4-cü seçkiyə getmişik. Bu illərdə bilirsiniz ki, qarşıdan 2019-cu ilin dekabr ayında növbət seçkilər olacaq. Yəni bu illər ərzində biz xeyli təcrübə toplamışıq bir bələdiyyə olaraq. Ümumiyyətlə, yerli özünü idarə etmə orqanları çox gözəl orqandır və bəyək siz qeyd elədiniz. Demokratik idarə etmənin ən yaxşı formatı. Ən yaxşı üsullarından biridir. Hətta mən səhv eləmirəmsə, Azərbaycanın Səfəvilər dövləti vaxtında da
belediyelerin inşa yani faaliyet olur falan. Aslında izlesem bu buna toxunacağıq. Teşekkür ederim bu belediyeniz hakkında məlumat verdiğine göre yerli idare etmenin bir formasının adı belediyedir. İndi biz bunu növbəti irəliyən dəqiqələrdə bir də müzakirə eləyəcəyik. Yerli idarə etmə deyəndə o geniş məfhumdur. Təkcə bələdiyyələr daxil deyil. Yerli idarə etmə, məsələn, universitetlər var Avropada. Bunlarda rektorları özləri seçirlər. Əslində o da yerli idarə etmə forması. Məsələn, Sovet dövründə kolxoz quruluşunun özü mübaliğəsiz və hamı tərəfindən də qəbul olunur ki, əslində o da yerli idarə etmənin bir növüydü. Kim seçirdi? Kolxozçular öz aralarında seçirdilər və qurum. Yəni bu formalara bir də toxunacağıq. İndi sözü Rövşən müəllimə verirəm. Rövşən müəllim, Aşağı Qarxun bələdiyyəsi bildiyimizə görə Yevlax rayonunda öndə olan bələdiyyələrdəndir və siz də 99-cu ildən hələ dekabrın 12-si 99-cu il seçkilərindən ilk bələdiyyə seçkilərində iştirak eləmiş və bu işdə kifayət qədər böyük təcrübə toplamış bir insansınız və öz bələdiyyəniz haqqında xahiş edirəm bir qədər məlumat verərdiniz. Sonra söhbətlərimizi bələdiyyənin detallı fəaliyyəti barədə yenə də davam elətdirərik. Buyurun. Çox sağ olun. Əvvəla təşəkkür edirəm məni bura dəvət elətdiyinizə görə. Tamaşaçılar da salamlayıram. Bizim Yevlax rayon Aşağı Qarxın bələdiyyəsi Aşağı Qarxın kəndini əhatə eləyir. Ərazimiz 1800 hektardan ibarət, əhalimiz 1600 nəfərdir. Əhalimiz əsasən əkinçilik və heyvandarlıqla məşğul olur. Düz qeyd elədiniz, 99-cu ildə bələdiyyə yaranandan bizim əsas fəaliyyət, bələdiyyə seçiləndən sonra əsas fəaliyyətimiz ondan ibarət olub ki, kəndin yerli öz həqiqətən də kəndin yerli özünü idarə etmə formasında idarə olunmasında böyük fəaliyyətlər göstərmişik. Bütün infrastruktur dəyişdirilib kənddə. Bir çox sosial layihələr həyata keçirilib. Əhalinin ən vacib ümumi problemləri həll olunubdur. Bu artıq bu ildə 4-cü seçkiyə gedəcəyik. Bizim də seçki qabağı istəyimiz ondan ibarətdir ki, əhalinin gördüyümüz işlərlə etimadını doğrudaq və seçkilərdə əhalimiz yaxşı iştirak eləsin və layiqli namizədləri seçsinlər. Təşəkkür edirik. Yenə söhbətimizi davam elətdirəcəyik. Elçin müəllim, növbəti maraq doğuracaq. Məsələn, ondan ibarətdir ki, bugün, yəni bu qədər müddət keçəndən sonra, bugün bələdiyyələrin qapısını döyənlərin sayı, belə deyək, əvvəlki illərlə nisbətdə necədir? Artıb, azalıb, yoxsa bələdiyyələrin müraciət edənlərin? Xahiş edirəm, səmimi şəkildə buna cavab verəsin. Mən çox səmimi şəkildə etiraf edeyim ki, artıq cəmiyyət özü bələdiyyənin yanı, bu yerli özünü idarə etmənin orqanı nədən ibarət olur, bunun fəaliyyətinin funksiyasının nədən ibarət olur, artıq xalq get-gedə mənimsəyir, dərk edir. Ona görə də bu günləri bələdiyyələrə müraciət çox-çoxdur. Yəni, adi vətəndaşlar tərəfindən, yəni şəhər əhalisi tərəfindən, təbii ki, biz şəhər bələdiyyəsini təmsil edirik. Ümumiyyətlə, bələdiyyə müraciət edən çoxdur. Təbii ki, biz əslində çox müraciət edənlər, məsələn, küçə problemləri olur, küçədə, məsələn, üçün narahat olan səkilərlə bağlı, yol infrastrukturuna bağlı müraciət edənlər olur. O cümlədən də əhalinin, məsələn, bugünləri şəhərdə, mən deyərəm, illərlə, 50-lərlə, 100-lərlə tikilmiş evlər var ki, bugün də hələ rəsmiləşdirməyiblər. Yəni, çox insan bizə müraciət edir. Təbii ki, biz də maksimum variantda çalışıb, onları köməkləyimizi göstəririk, əlimizdən gələni edirik və onlar da bizdən çox razı halda gedir. Təbii ki, olur, insanlar da içində görürsən, bəzən də biraz indi düşən olur. O da müəyyən, yəni, subyektiv səbəbdən olur ki, yəni bu mənədə o qanunlara görürsən düzgün dərk eləmir, eşidir, qulasır. Gələndə məsələn görürsən, o da insan da, o da alovlu gəlir ki, mən bu problemim. Amma ona baxmayaraq, yenə də biz o problemləri çözürük. Məsələn, mən ona bir nümunə deyə bilərim ki, bu yaxınlarda təxminən bir 20 gündən öncə bizdə şəhərdə Vaqif küçəsində, Vaqif Axundov küçəsi, Vaqif küçəsi və Başkan küçəsinin deməli kəsişdiyi bir yer var. Ora vaxtilə, yəni Yevlax şəhərin gen planı işlənəndə həmin əraziyə birbaşa gen plandan keçid qoyulubdur ki, həmin keçiddən yəni insanlar istifadə eləsinlər. Başqa bir insan hansı ki... Üzr istəyirəm, nə keçidi? Oradan yəni cəmaatın küçələrin kəsişdiyi bir xətt qoyulur ki, insanlar yəni məsələn
Körpüdür, yeraltı keçiddir. Adi yoldur. Məsələn, biri var ki, küçənin 1000 metr məsafəni qət eləyəm, fırlanam, gedim. Aydındır. Bir qohum evinə, dost evinə və yaxud bir tədbirə. Bir də var ki, məsələn, 500 metrdən sonra bir dalan kimi. Dalan kimi qoyulur ki, o dalanda, məsələn, onu yararlar ki, toplum cəmat istifadə eləsin. Bax, elə bir problemlə bağlı bir 20 nəfərdən artıq qonşu şikayət ərizəsi ilə bələdiyyə gəlmişlər, Yevlax şəhər bələdiyyəsinə. Həmin yerdə mən özüm, yəni şəxsən özüm iştirak elədim. Yəni orada da insanların o şikayətinin, yəni baxdım ki, bunların şikayəti həqiqətə uyğundur, yəni obyektivdir. Mən də o şikayətin qanuna müvafiq şəkildə, yəni necə də həll elədi və həllini də tapdı. Və bizdən də çox razı qaldılar. Yəni bu cürə problemlər olur. Amma buna baxmayaraq yenə biz nə qədər işləsək də, çalışsaq da, təbii ki, bizim zaman-zaman böyük təcrübələrə, yerli özünü idarə etməyən orqanların yəni inkişafına böyük, yəni təbii ki, bir zaman lazımdır, ehtiyac var. Bu problemlərdən biri də odur ki, məsələn, biraz maliyyə problemlərimiz ki, var. Hansı ki, məsələn, bu maliyyə problemi hər yerdə özünü göstərir. Yəni, bəyək də bu rəsmiyyətdən kənar bir söz qeyd elədim ki, deyir, harada inkişaf varsa, orada pul var. Harada pul varsa, orada inkişaf da var. Təbii ki, hər inkişafın başında, hər şeyin qarşısında təbii ki, maliyyə durur. Maliyyə də bilirsiniz ki, biz yəni dövlət tərəfindən maliyyələşmirik, bələdiyyə sırf özü, yəni torpaq əmlak vergilərinin o iyanələrin hesabına maliyyələşir. Orada da bizim problemlərimiz var. İnsanlar əvvəllər tutaq ki, bir 50-100 adam gəlib torpaq əmlak vergisini ödəyirdi. Biz, məsələn, vergi agentlərinin, belə deyim də, yəni, təsiri ilə, bildirişi ilə, təbii ki, biz... Amma son vaxtlar insanlar özü müstəqil bizim hesabımıza öz... Yəni, gətirib keçirirlər. Aparıb avtomatik ödüyüb və həmin çekin, deməli, bir nüxsəsində gətirib bizə təhlif gedirlər. Yəqin mariflendirmənin... Mariflendirmə bəli, çoxdur. Biz yəni, əlimizdən gələndə təbii ki, çalışırıq ki, bu irəldə olan illərdə də yəni, həyata keçirək. Təşəkkür edirəm. Biz yenə qaydacaq. Yəni, Elçin müəllim maliyyə məsələsində toxundu və bələdiyyədə də çox mühüm bir sahədir. Əziz tamaşaçılar, nəzərinizə çatdırım ki, bələdiyyələrin səlahiyyətləri ilə yanaşı, maliyyə müstəqilliyinin təmin olunması Azərbaycanın da qoşulduğu yerli idarə etmə haqqında Avropa xartiyasında öz əksini tapıbdır. Avropa xartiyasında həm bələdiyyələrin həm səlahiyyətlərinin, həm də maliyyə müstəqilliyinin müstəsnalığı barədə konkret punktlar mövcuddur ki, burada bələdiyyələrə həvalə olunan səlahiyyətlərin müstəsna olması, yəni digər bir orqana verilməməsi və o cümlədən bələdiyyələrə tapşırılan işlərin, vəzifələrin həyata keçirilməsində lazım olarsa dövlət büdcəsindən tam şəkildə ödənilməklə demək, maliyyə vəsaitinin ayrılması nəzərdə tutulur. Ruşun müəllim, sizin bələdiyyədə bu maliyyədən, yəni dövlət büdcəsindən ayrılan subsidiya, dotasiya, dotasiya təbii ki, bütün bələdiyyələrə verir. Bunu almışsınızmı, yəni olurmu belə? Bəli, dövlət bizə ildə bir dəfə dotasiya verir. Dotasiyanda səmərəli şəkildə kəndin inkişafı üçün istifadə edirik. Bayaq siz Elçin müəllimə sual verdiniz, bələdiyyənin qapısını döyürlərmi? Bəli, şəhər bələdiyyəsindən fərqli olaraq bizim həm qapımızı döyürlər, həm də biz kəndin içərisində hər bir kəs qarşılaşırıq hər bir problemini bələdiyyəyə bildirirlər. Baxmayaraq ki, bələdiyyənin səlahiyyətinə aid olan işi də, olmayan işi də. Biz amma onu çox məmnuniyyətlə qəbul edirik. Biz bələdiyyəyə aid olan işləri özümüz görürük. Bələdiyyəyə aid olmayan işləri adiyyat üzrə bir növ əlaqələndirici rolu oynayırıq ki, yəni vətəndaşın problemi dərhal həll olunsun. Kənd yer olduğu üçün kənd təsərrüfatından məşğul olan əməkçilərin fermerlərin texnikadır, gübrədir, bu problemləri əkindir, yoldur, sudur problemləri olur. Bunu operativ şəkildə həll eləmək üçün bizə müraciət edirlər. Biz əlaqələndirici şəkildə bunları həll eləyirik. Bəli, bələdiyyənin maliyyəsi, bələdiyyə çox iş görə bilər, amma maliyyənin azlığı buna imkan vermir. Bugün bələdiyyə torpaq vergisi, əmlak vergisi və əmlak satışı, artıq əmlak satışı çox azdır. Torpaq vergisi, yəni inkişaf edən bir dövlətdə yaşayırıq, hər bir şey inkişaf edir. Amma baxmayın, bələdiyyə torpaq vergiləri 99-cu ildə necə idisə elə də qalıbdır. Bu da bizim bir çox işlər görməyimizə
yetərli deyil. Yetərli deyil. Amma buna baxmayaraq problemlərin maksimum həllinə çalışırıq. Bəli. Və deyirsiniz ki, bələdiyələrin, yəni torpaq və əmlak vergisi, əvvəla əmlak vergisi, onu Elçin müəllimə də müraciət edəcəm, əvvəlcə sizə deyim. Torpaq vergisi elə 99-dan necə olub? Qəpik quruş da elə. Əgər vətəndaş bu qəpik quruşu belə vermirsə, siz onu artdığı şəraitdə, tutaq ki, indi 40 qəpikdir, məsələn deyim də, elə. Bəli. Sizdə zona yoxdur da, şəhərdə birinci, ikinci, üçüncü zona, amma kənddə birdir, elə. Yox, kənddə də torpaqlar, torpaq vergisi, torpağın zonalar üzrə, kateqoriyasından aiddir. Əgər tutaq ki, bu aşağı səviyyədə olan, tutaq ki, qalxmamış, qiymətin qalxmadığı bir vergini əhali ödəmir və yaxud da ödəməkdə çətinlik çəkir. Bunun indi səbəbləri müxtəlif cürdür. Və tutaq ki, bu qaldırılarsa, siz onu necə yığacaq? Mən bir məsələ deyim ki, artıq əhali hər şeyi özü görür, başa düşür və bunu dərk eləyir ki, bu verdiyim vergi, verdiyim vergi. Birbaşa dolayısından özünə qayıdır. Özünün kənddə görülən işlər, həmin vergi ilə kənddə iş görüləndə o vergi ödəyicisi daha maraqlı olur. Yolu sağlamlı. Bəli, mənim o əvvəlki seçkilərdə bir təcrübə elədim. Deməli, vergi verilmirdi. Əvvəlki cəmaat vergi vermək istəmirdi. Mən onlara müraciət edim, küçə, sən bu vergini ver, sənin işıq xəttini düzəldim. Vergini verdilər, özümüz də düzəltdik, onu düzəltdik, obri küçənin suyunu düzəltdik. Əhali başladı könüllü olaraq vergini ödəməyə. Deməli, əhali görsə ki, bu bələdiyyə işləyir, onun problemini həll eləyir, bu vergini verəcək. Könüllü şəkildə. Bəli, verirlər də. Verirlər də işlər olub ki, layihələr olub ki, əhalilə bir yerdə icma formasında, icma qoyuluşu da olub, bələdiyyə qoyuluşu da olub, elə işlər görmüşük. Çox yaxşı. Demək, sizin sözünüzdən belə anladıq ki, bələdiyyələrin fəaliyyətlərində xüsusilə inzibati metodlardan çox maarifləndirmə metodları. Bəli, maarifləndirmə metodları. Əməli işini görməlidir. Bələdiyyənin əməli işini görməlidir ki, vətəndaş, ki, onun həmişə yanında olsun. Elçin müəllim, xüsusilə şəhər bələdiyyələrində əmlak vergisi ilə bağlı hələ də problemlər durur. Çünki əmlakın qiymətləndirilməsi məsələsi yenə də mübahisəli məsələdir. Əmlakın qiymətləndirilməsi, hər bir vətəndaşın əmlakının qiymətləndirilməsi uzun bir prosedurdur. Əvvəla, əmlakın aşınması var, belə deyək də, onun tutaq ki, 50-ci illərdə tikilmiş evlə, 80-ci illərdə və yaxud da 90-cı illərdə tikilmiş evlərin əmlak dəyərində fərqlər var. Bunu isə mütəxəssis dəyərləndirməlidir. İndi belə bir problem yaranıb. Nə bələdiyyələrin özünə imkan verilmir ki, özü mütəxəssis tapsın, dəyərləndirsin bundan bağlı əhaliyyə. Nə də dövlət büdcəsindən. Əvvəllər söhbət gedirdi ki, dövlət büdcəsindən vəsait arasın və konkret olaraq əhalinin xüsusi mülkiyyətində olan evlərin əmlak dəyəri müəyyənləşdirilsin və həmin əmlak dəyərinə dair də rəsmi sənəd olmalıdır. Bu günləri nətərdir sizdə vəziyyət? Əmlak dəyərini necə müəyyənləşdirirsiniz? Rasim müəllim, siz yəni yaxşı mövzuyə toxundunuz. Bu da bizim bir problemli yerimizdir, bu əmlak vergisi ilə bağlı olan vergilər. Tövlükdə bəyək qeyd elədi, düz deyirsiniz. Məsələn, 70-ci illərdə tikilən evlər var, 80-ci illər var, 2000-ci illərdə tikilən evlər var. Məsələn, vətəndaş bizə tutaq ki, bələdiyyə, şəhər bələdiyyəsinə gəldi, müraciət edir, deyir, mənim qonşum 20 manat ödür əmlak vergisi. Tutaq ki, mən də 20 manat verirəm. Mənim evim tikilib, rəhmətlidir, atamdan qalıb uçma. Amma bu vətəndaş tutaq ki, tikib 2000-ci ildə, 5-10 il bundan qabaq. Onun görə də bu invertalaşma məsələsi ki var, invertalizasiya getməlidir. Bütövdə bu qurumlar var. Yəni, bizim paytaxtda, yəni baş şəhərində qurumlar var, onlara müraciət edib. Həmin bu invertalaşdırma məsələsi müraciət edib bunu eləmək olar. Sadəcə buna böyük vəsait də lazımdır. Ki, həmin qurumları dəvət eləsən, gələrlər qanun şəkildə, əsas şəkildə ki, onlara da təbii ki, yəni o qurumları dəvət eləyəndə özəl sektorlar da var. Özəl sektorlar təbii ki, gələn hamısı maliyyə ilə bağlıdır. Onun xərci daha çox olur. Bəli, onun xərci daha çox olur. Amma dövlət tərəfindən bizə kömək olsa, dəstək olsa, mən hesab edirəm ki, çox güman ki, yəni bu növbəti 5 illikdə yəqin bu problem öz həllini tapmalıdır. Çünki bəyək qeyd elədiyim kimi, əsas bələdiyyənin yəni maliyyə qaynaqları əsas yəni xalqdan, bəyək Rövşən müəllim qeyd elədiyim, xalqdan, toplumdan gəlirsə, ona görə gəlir xalqı həm maarifləndirəsən, həm də onun işinə dəstək verəsən.
Yəni bu inventarlaşdırma əgər düzgün aparılsa, evlərin qiyməti düzgün dəyərləndirilsə, məsələn mən bilirəm ki, təxminən 30 il 40 il bundan tikilən evin qiyməti məsələn illik ödənişi 20 manatdır, yeni tikilmiş evin toş illik ödənişi 50 manatdır və s. və axır. O da böyük təsir göstərən insanlara, orada yəni problemsiz insanların toşu bələdiyə gəlməsi bəyək edirədim kimi. Xeyli, mən tam səmi deyirəm ki, xeyli bir insan artıq düzdür, bələdiyə gəlirlər ki, bəs deyirəm bizim hesab şot nömrəmiz şəhərdə Atabank da yəni birbaşa hesab şot nömrəmiz var, aparırsan heç kim lazım deyil, adını, familiyanı, ünvanını deyirsən, həmin hesab ödənilir birbaşa. Banka bizim Yevlax bələdiyyəsinin bu da negatif halları aradan qaldırır. Əlbəttə ki, bu da negatif halların aradan götürməsinə birbaşa xidmət eləyir və vətəndaş özü də görür ki, bu pul birbaşa yəni getir onun öz hesabına. Yəni onun adına, daha doğrusu bələdiyyənin hesabına. Sadəcə bu da vətəndaşı bir daha yerli özünü idarə etməli məsələ üçün güclənməsinə, inkişafına elə bil istiqamətləndirmək, bunlara qarşılıqlı inam yaranmaqdan təri. Həmin maliyyə güclü olanda, bəyək hoşum mənim qeyd elədi, o maliyyənin hesabına xeyli bir iş görmək olur. Bilir ki, məsələn, biz indi nə qədər, yəni, belə deyim, maliyyə baxımından müəyyən problemimiz olsa belə, biz son illər ərzində, məsələn, bir 20 dənə kütüyə, məsələn, qış ərzində, qış mövsümünda çıngıl daşını tövmüşük, məsələn, Cahangir Kərimov küçəsinə çıngıl daş tökülübdür, Elbrus Məmmədovdur, Ələqa Şıxlinskidir, Əhməd Ağa Baxşıyevdir, yəni Kür küçəsidir, Bakı küçəsidir, 32-ci məhəlləyə məsələn, hansı ki, təzə Həyətiyyənin torpaq sahələri ayrılıbdır, həmin küçələrə, məsələn, məhəllələrə çıngıldaşlar tökülür, yəni oradan istifadə olunsun. Bu ildə yayda çox güman ki, onu tamamlayarıq, yəni ki, inşallah. Yəni bu cürə problemlərin qarşısını almaq təbii ki, maliyyə ilə bağlıdır. O cümlədən qeyd elədiyim kimi, ən əsas məsələ də əmlak vergisinin verilməsi, yəni aidiyyatı qurumların gəlib bu evləri, aidiyyatı, yəni mənzilləri inventarlaşdırmasında bizə kömək göstərməsinə nəsibdir. Təşəkkür edirik. Əziz tamaşaçılar, bizdən ayrılmayın. Çox qısa bir fasilədən sonra yenə söhbətimizi davam elətdirəcəyik. Əziz tamaşaçılar, yenə verilişimizi davam elətdiririk. Xatırladım ki, verilişimiz bələdiyyələrin fəaliyyətinə aiddir. Və bunlarla qədər studiyamıza dəvət etdiyimiz qonaqlarla yenə söhbətimizi davam elətdiririk. Elçin müəllim, digər bir məsələyə toxunaq. Bələdiyyələrlə bağlı digər vacib amillərdən biri də hesabatlıq və şəffaflıqla bağlıdır. Bayaq Rövşən müəllim də dedi, insanların inzibati metodlardan çox maarifləndirmə metoduna daha çox ehtiyac var. İnsanların bələdiyyə münasibətlərinin tənzimlənməsinə və bu baxımdan da həqiqətən insan xarakteri elədir ki, o verdiyi maliyyənin son qəpiyinə qədər maraqlanır və ürəyində belə deyək, tıqqıltı qalır ki, mən bu qədər pulu ödəyirəm və bu pul hara gedir, mənə nə? Bu baxımdan, məsələn, sizin bələdiyyənizdə hesabatlıq necə təmin olunur? Yəni, mən demirəm ki, əhalinin hamısını toplayıb bir yerə, onların qabağında tutaq ki, Türkiyədə kimi və s. Azərbaycanda hələlik bu görünmür, belə bir şərait yoxdur. Amma heç olmasa tutaq ki, məhəllə-məhəllə, məhəllə komitələri var, məhəllə-məhəllə, axsaqqallarına mı tutaq ki, əhalinin hörmət etdiyi, nüfuzlu hesab elətdiyi axsaqqalları, icma liderləri, bunları bir arada bir bələdiyyəyə toplayıb onlara hesabat verməmi və bu sahədə varmı belə bir şey? Mən qeyd edəyim ki, Rasim mənim, siz bəyək qeyd elədiniz, o da bizim arzumuzdur ki, böyük arzumuz. Yəni ki, bu yaxınlarda hamımız televiziyadan izlədiyimiz, yəni Qardaş Türkiyə Devlətində, Masayın 31-də bələdiyyə seçkiləri keçirilir. O cürə bələdiyyə seçkilərini mən Azərbaycanda da arzulayardım ki, yəni insanlar seçkilərdə bax bu qaydada o həvəsinə fəal olsunlar. Yəni bələdiyyələr toplum xalq qarşısında həmişə hesabatın versin, siz qeyd edirsiniz kimi. Maliyyə elə bir şeydir ki, bunun hər zaman hesabatı verilməlidir. Çünki bu maliyyə özü də bələdiyyə əgər bunu xalqdan alırsa, bu hesabat mütləq verilməlidir ki, yəni bu mən aldığım vəsait, sizdən aldığımız vəsaitimiz hara yönəlib, hansı məqsədlər üçün istifadə olunubdur. Olur, məsələn, biz toplumla deyərdim ki, biz əslində, yəni, nizamnamə uyğun olaraq bu ildə bir dəfə, iki dəfə olmalıdır, yəni, xalq qarşısında bələdiyyə hesabatını verməlidir təbii ki, hər altı aydan bir. Amma biz o qaydada eləməmişik, yəni, mən bu barədə dəqiq etiraf eləyim, amma vətəndaşlar gəlir, müraciət eləyən olur, məsələn, saatlarının 5 nəfər, 3 nəfər olur ki, məsələn, bələdiyyəsiz, yaranmışsınız, elə bax, mariflənmə oradan da başlayır ki, bizim üçün nə iş olunmuşsunuz, nələr eləmişsiniz, biz həmin o məqamda yəni insanlara biz hesabat veririk ki, bax bələdiyyə tutaq ki, son 5 ayda, 3 ayda görür, bu işləri görübdür.
Məsələn, biz layihə də işləmişik, layihə ilə bağlı Yevlaxda parkda salmışıq, bələdiyyə Yevlax bələdiyyəsinin parkı da var. Yəni bunlar hamısı bir növ elə hesabat xarakterlidir. Bəli, hesabat xarakterlidir. Və ya qeyd elədiyim ki, bu hansı bir problemlə bağlı ki, bir kütlədə problemidir, o da elə xalqa bir növ hesabat gəlir ki, bax, siz toplum şəklində gəlmirsiniz, sizin probleminizi sözünü elə bunu da hesabat bir növ ki, yəni biz işimizin üstündəyik, qanunlar da müvafiq, sizin yəni şikayətinizə baxılıb icra olunubdur. Roşan müəllim, biz, mənim xatirimdədir ki, sizin bələdiyyə vətəndaş cəmiyyəti təşkilatları ilə çox aktiv işləyən bir bələdiyyə olub. Yadınızdadırsa, Azərbaycanda fəaliyyət göstərən, vaxtı ilə fəaliyyət göstərib Oxfam təşkilatı var idi. Onunla sizin layihələriniz olubdur. Orada komponentlərdən biri də büdcə hesabatlılığı idi. Heç məlum şəhər bələdiyyəsi barədə dedi. İndi siz öz təcrübənizi xahiş eləyərdim. Məsələn, büdcə hesabatlılığının orada öyrədilirdi. Hətta ora indi hal-hazırda Azərbaycanda fəaliyyət göstərən Almaniya Beynəlxalq Əməkdaşlıq Təşkilatının bir çox layihələri, ən böyük layihələrindən biri Cənubi Qafqazda yerli idarə etmənin təkmilləşdirilməsi layihəsi var ki, bu layihə çərçivəsində bələdiyyələrin hesabatlılığını aparmağın formaları öyrənilir. Hətta orada onların tətbiq elədiyi kompüterdə təkmilləşdirilmiş metod var idi ki, bu burada xüsusən kənd bələdiyyələrində bütün kənd əhalisi bələdiyyənin fəaliyyətini izləmək imkanı olur. Bələdiyyə də yığılan vəsaiti cəmaata hesabat verir ki, bu qədər vəsait yığılıb, onu hansı istiqamətə yönətmək lazımdır. Buyurun, bu barədə sizin təcrübəniz, o əvvəlki təcrübədən deyərdiniz, çatdırarız tamaşaçılara. Bəli, hökumət təşkilatından biz əməkdaşlıq elədik. Əməkdaşlıq elədik, onlar bizə kompüter dəsti də hədiyyə elətdilər və bu proqram hazırlanmışdı. Bu hazırlanıb, hal-hazırda da o proqramla işləyirik. Şəffaf büdcə proqramı. Bəli, şəffaf büdcə proqramı. Bəli. Deməli, bu nədən ibarət idi? Bu əhalidən yığılan vergiləri həmin proqramda öz əksini tapırdı. Əmlak vergisi, torpaq vergisi, icarə haqqı. Avtomatik şəkildə hesablanmalıdır. Mən özür istəyirəm, bu xatırladım tamaşaçılara ki, bu proqram lisenziyonlu bir proqram idi və proqram İqtisadi Tədqiqatlar Mərkəzinin hazırladığı və yüksək səviyyədə hazırlanmış bir proqram. Məlum, sonra proqram genişləndi. Bizdə Bələdiyyə Assosiasiyası, Respublika Bələdiyyə Assosiasiyası və onlar bu proqramı daha da genişləndirdilər. Hal-hazırda o proqramla işləyirik və gözəl nəticə bilir. Vətəndaş artıq bilir ki, onun ödəmədiyi verginin üstünə faiz gəlir, ödədiyi vergi nə qədərdir, hamısı. Yəni, bir başa biz də... Müdaxilə eləmək də olmuş. Bütün bələdiyyələr kimi, bəli, bütün bələdiyyələr kimi hamısı bank sistemindən də birbaşa tam şəffaf şəkildə vergilər, icarə haqqıları, digər ödənişlər birbaşa banka bələdiyyənin hesabına köçürülür. Heç bir bələdiyyə üzvünün vergi agentinin əlinə dəymədən şəffaf şəkildə keçirilir. Çox gözəl proqramdır, ondan biz bəhrələndik. Əhali arasında da maarifləndirmə işi aparıldı ki, yəni bu proqram ancaq əhalinin rifah halının yaxşılaşdırılması üçün şəffaflıq nöqteyi nəzərdən gözəl nəticələr verib. Qaldı ki, hesabata biz kənd bələdiyyəsi olaraq daim dediyim, bayaq qeyd elədiyim kimi daim kənd əhalisinin arasındayıq. Hər zaman hesabat veririk. Gördüyümüz işlərdən Elçin müəllim dediyi kimi iş görən o illik hesabatdan başqa iş görəndə də əhali qarşısında çıxartdığımız qərarları, bələdiyyə üzvlərindən bərabər çıxartdığımız qərarları əhaliyə açıqlayırıq ki, bu layihə, bu işi görürük, bu işin xərci bu, simetası bu və bu xərci bu. Yəni, bu yığılan illik, aylıq burada büdcəmizdə bu qədər pul var, buna yetərlidir, ona görə də bu işi görürük. Elə işlər var ki, əhali özü təklif eləyir ki, bizim bu problemi həll eləyək, əgər bələdiyyənin gücü çatmasa, biz də özümüz vəsait verir. İcma payı bu. Bəli, icma payı. Bu, gözəl nəticə verir. O, gözəl təcrübədir, gözəl işdir. Vətəndaş 3 manat, 5 manat öz vəsaitini verir və ondan 3 manat, mən deyərdim ki, daha çox bəhrələnir. O 3 manat verməklə, o, mən deyərəm ki, bu 500 manatdan da artıq belə götürəndə, pul vahidinə çevirəndə, daha çox ondan bəhrələnir, heç nə də itirmir, qazanır. Nəticədə ümumi iş irəli gedir.
Həm bələdiyyənin, bələdiyyə öz işini görmüş olur, həm vətəndaşın, vətəndaşların problemləri həll olunur. Bax, belə bizim bir təcrübəmiz var. O təcrübələ biz bir çox layihələr həyata keçirmişik, qeyri hökumət təşkilatlarına. Artezan quyusu vurmuşuq, qəbristanlığımızı təmir eləmişik, yollar çəkmişik, su xətti, içməli su xətti çəkmişik, hətta suvarma Oxfam təşkilatından, Aran təşkilatının vasitəsilə biz suvarma sistemləri qurmuşuq. Hal-hazırda da işləyir, düzdür. Dövlətin balansına verdik. Yəni, bu, əhalinin imkanı yox idi. Sağ olsun, dövlətimiz suyu, əkin suyunu pulsuz, demək olar ki, pulsuz verir. Yəni, nə əhalini, nə də bələdiyyənin vəsaiti onun enerji haqqını ödəməyə imkan vermirdi. Yəni, belə işlər görmüşük. Əhali, qeyri-hökumət təşkilatı, bələdiyyə. Yəni, bu üçlüklə bir çox layihələ həyata keçirmişik və layihələrimiz də hamısı da qənaət baxışdı, işləyir və bu fəaliyyətimizdə davam elətdirəcəyik. Burada da əsas məqsəd vətəndaş məmnunluğunun əmin olunmasıdır fəaliyyətlərdən. Yəni, məlum, bir maraqlı bir mövzu var, daha çox tartışılan bir mövzudur. Bu, vergi xidməti məsələsi ilə bağlıdır. Bələdiyyələr hələ ilk formalaşanda bələdiyyələrə həvalə olunan vergilər, belə deyək, dövlət vergi orqanları tərəfindən bir müddət yığıldı, keçirildi bələdiyyələrin hesabına. Sonra dayandırıldı, bu atıldı bələdiyyələrin öz boynuna ki, gedin özünüz yığın. Və burada da bələdiyyə üzvü, yəni seçkili orqanla yanaşı Azərbaycanda bələdiyyələrin statusu haqqında qanun müəyyən elədiyi normada və çərçivədə bələdiyyə qulluğu, hətta bələdiyyə qulluğu haqqında qanun da var, bələdiyyə qulluqçuları var. Hal-hazırda bələdiyyə qulluqçuları yalnız tədiyyə bildirişlərini verməkdən ibarətdir bunların işi mənə elə gəlir, deyilmi? Yəni, çünki bir neçə il bundan əvvəl elan olundu ki, əslində vətəndaşdan kommunal vergilər də daxil olmaqla heç kəs nağdı, pul almamalıdır. Bəli, aparılsın, keçilsin, köçürməklə. Bununla bağlı sizdə vəziyyətli deyin zəhmət olmasa, sonra bir çox maraqlı bir məqama da toxunacaq. Buyurun. Deməli, biz bəyək qeyd elədim, mən Rasim əlim, bir neçə il bundan öncə, yəni bu qardaş Resulqada, yəni Türkiyə dövlətində mən bələdiyyənin tədbirlərində iştirak eləmişəm. Təbii ki, mən də bir bələdiyyə üzvü kimi, həm də ma çox maraqlı gəldi. Türkiyədə olan bələdiyyələrin fəaliyyəti ilə, onların iş metodları ilə, strukturu ilə, yəni onların iş mexanizmi ilə daha doğrusu yaxından tanış olmaq. Bu da bizim siz qeyd elədiyiniz ən ağırlı yerimiz, ki, hansı ki, bu vergilərin yığılma məsələsi. Vaxtı ilə yadınızda ilk öncə yarananda bələdiyyələr biz vətəndaşdan vəsait alırdıq və ona bir tədiyə yazıb verirdi ki, qəbz verirdi ki, yəni bu səndən bir belə pul alındı və sağ qəbzdə verildi. Artıq, yəni devir o devir deyir, bu dəqiqə iki devirdə bilirsə, hər şey birbaşa, yəni tutaq ki, bank filialları ki, vahid sistemi, ona görə də hər şey birbaşa, yəni bizim hesabımız ödənilir. Həm də bu şəffaflığı göstərir bir daha doğrusu. Deməli, mən o vaxtda Türkiyədə maraqlananda, maraqlanmış ki, burada vergilər necə yığılır? Deməli, öyrənim, bunu gedib bizdə də tətbiq eləyərik, bir təşviq kimi reali sürərik. Deyilək ki, burada ümumiyyətlə bələdə vergilərinin nə bələdə qulluqçusu, nə heç kim yığmır bu vergilər. Və bunu kim yığır? Aydın olur ki, bələdə vergilərinin bəqsik əvvəlki kimi, bizdə olduğu kimi birbaşa vergi orqanları yığır. Dövlət vergi orqanı. Dövlət vergi orqanı birbaşa həmin vergiləri yığır və ödüyür birbaşa bələdənin öz hesabına, bələdə də həmin vəsaiti birbaşa, yəni adiyyəti olan əhalinin ehtiyacları, təbii ki, o istiqamətdən onun yanı xərclərində istifadə olunur. Tamamilə doğrudur. Orada bir maraqlı bir məqam var. Əslində, bu, yəni, əhalinin inamının artmasıdır ki, əhali inanır ki, əgər pul yığılırsa və o pul da şəffaf şəkildə, hesabatlı şəkildə xərclənir. Lakin bugün demək olmaz ki, hər yerdə bu tətbiq olunur. Təbii ki, kommunal vergilərin çoxunda artıq bu kommunal vergilər belədir. Amma bəzi orqanlar, bəzi yerlər, bəzi xidmət təşkilatları var ki, orada hələ də yenə pulun sürməyə qoyulub alınması metodu var. Bu çox neqativ bir haldır, korrupsiya yaradır, şübhə yaradır. Bugün mən ad çəkmək istəmirəm, hamınız bilirsiniz ki, bir çox yerlərdə hələlik qalıbdır. Yəni, əhali də ümid eləyir ki, bu məsələlər, məsələn, tutaq ki, avtomobillərin texniki baxış məsələsi ilə gedirsən, yenə də həmin qaydada ələ pul alma mövcuddur, qara kassalar yaradılıbdır, o qara kassalara vətəndaş gedir,
tutaq ki 5 manat ödəyəsinizsə, misal üçün deyirəm, bir 15 manat da artıq tələb olunur, ödənir. Bununla bağlı bələdiyyələrə müraciətlər varmı? Bununla bağlı bizə müraciət belə ki, bəyəxlə qeyd elədim. Deməli, bizdə əvvəllər dediyim kimi, yəni bizdə bələdə qulluqçuları vardı. Hansı ki, onlar birbaşa gedib qapını döyürdülər. Qapını döyüb bildişləri verib, həmin çekləri taşıyıb, məsələn, təhvil verib və vəsaiti alırlar. Amma artıq bu yoxdur. Artıq bu yoxdur. Bəyək, yenə bir də təkrar olaraq deyirəm ki, yəni artıq insanlar gəlirlər. Hətta, məsələn, son vaxtlar bu o qədər artıq geniş fürsət alıb ki, insanların özü istər-istəməz artıq bələdiyyə gələndə görürlər ki, yəni ələ heç kim pul almır. Bu pul birbaşa ödənilir, bələdiyyənin taşı məsələ üçün bank hesabına ödənilir. Yəni bunu özü şəffaflığa gətirib çıxardı. Yəni bizdə o cür hallar yoxdur artıq. Mən bunu tam səmimiyyətlə deyirəm ki, bizdə artıq, məsələn, əvvəlki köhnə devirdə kimi gedim, çek yazım, tutaq ki, məsələn, pul alım, belə şeylər yoxdur. Artıq birbaşa bizim hesabımız ödənilir. Vergi mədəniyyətinin formalaşması məsələsidir. Ümumiyyətlə, necə baxırsınız? Yaxşı olmazdımı ki, bələdiyyədə də, bələdiyyə ümumiyyətlə düzdür, bələdiyyə qulluqçuları təkcə belə başa düşülməsin əhali tərəfindən ki, bələdiyyə qulluqçuları sadəcə olaraq yalnız vergi yığmaqla məşğul olan qruplar olmalıdır. Yaxşı olardı ki, məsələn, xarici bələdiyyələrin təcrübəsində də var tədqiqat sahəsi, memarlıq, şəhərin strukturu, bununla bağlı mütəxəssisləri xidmət sahəsi kimi yaradıb tövsiyə olma. Layihə bölmələri yaradılmaq olar ki, bəli. Bəli, yəni, ehtiyac olan vətəndaşa layihələrin işlənilməsidir, bəli. Köməklik göstərilməsi bunlardır. Yaradıcı, əslində yaradıcı işlərin tətbiqidir. Mən bir sual da verərdim. Yevlax bələdiyyəsində gəlir gətirəcək xidmət sahəsi var. Sizdə elə bir, yəni hansı ki pul gətirə bilən bir xidmət sahəsi. Misal üçün, mən demirəm, tutaq ki, avtomobil dayanacaqlarından cüzi şəkildə vəsait gəlir. Bəli, bizə elə əsas, yəni bir dəqiqə hal-hazırda yəni xidmət sahəsi ancaq avtomobil dayanacaqlardır ki, şəhərdə təxminən bir 4-5 yerdə bizim avtomobil dayanacaqlar var. Yəni rəsmi qaydada ora taşı, məsələn, rüsum üçün müəyyən eləmişik. Düz. O da həmin vəsait yığır, birbaşa o da bizim, yəni şəxsən ələ verilmir o pul. O da ödədiyi, yəni bank hesabına ödədiyi həmin məbləği yekunda ayın başında mühasibatlığına hesablaşır, həmin yığdığı pulun da faizinə uyğun əmək qalır. Mən bir sual verim. Bu dəqiqə rayon yerində Bakıdan fərqli olaraq mən deyim ki, Bakıda avtomobil dayanacaqları kifayət qədər ola bilər ki, vəsait gətirə bilər. Rayon yerlərində avtomobil dayanacaqları heylə vəsait cəlb eləmək mümkün deyil. Çünki qəpik quruşu 20 qəpik, 30 qəpik maşın saxlayan ya verir, ya vermir. Bunun da ən çox toplaşdığı yer mən bildiyimə görə şəhər bazarlarıdır. Şəhər bazarlarının ətrafıdır. Şəhər bazarlarının ətrafında avtomobil dayanacaqlarından yığılan vəsait Yevlax bələdiyyəsinə keçir, yoxsa bazarın hesabına keçir? Elə məsələ burasındadır ki, biz elə ən çox o xidmət sahələrindən olan bazarın ətrafından yığılan, avtomobil dayanacaqlarından yığılan vəsaitlər birbaşa Yevlax bələdiyyəsinə keçirilir. Ha, çox yaxşı, o müsbət aldı. Roşan müəllim, bununla bağlı bir məsələ də deyim ki, əslində bir çox təkliflər irəli sürülübdür, eşitmişik zaman-zaman ki, ümumiyyətlə, beynəlxalq təcrübədə də var, bir çox ölkələrin təcrübəsində də var ki, bələdiyyələrə çatacaq əmlakların böyük əksəriyyəti, yəni gəlir sahələri islahatlar zamanı ən çox ümumi istifadədə olan yerlərin bələdiyyə mülkiyyətinə verilməsindən formalaşdı. Xüsusilə də bəzi post-sovet məkanında da bu təcrübəyə istinad edilmişdi. O, məsələn, necə bilirsiniz? Bazarların bələdiyyəyə verilməsi yaxşı olmazdı mı? Mən bir kənd bələdiyyəsi olaraq deyə bilərəm ki, yəni kənddə bazar açmaq biraz biz şəhərə yaxın bələdiyyəyik. Ərazimiz kənddə bazar biraz uyğun deyil. Uyğun deyil. Bəs nə yaxşı gəlir gətirə bilər sizə? Kənddə xidmət sahələri, istehsal sahəsi də açmaq olar. Sonra bələdiyyə torpaqlarını vaxt bitdi biz keçmişdə hamısını icarəyə vermişik. Yaxşı olar ki, bələdiyyənin əkin torpaqları bələdiyyənin birbaşa özündə qala, özü əkib biçə və gəliri icarəyə verilməyə. Bələdiyyə özü əkə və bələdiyyənin həmin gəlir bələdiyyə büdcəsinə daxil ola.
gəlir, icarə haqqı yox, gəlir, torpaqdan gələn gəlir, məhsuldan satılan gəlir. Sonra xidmət sahələri yarada bilər bələdiyə. Yəni, bayaq dedik ki, avtomobil, nəqliyyat, sərnişin daşıma xidməti göstərə bilər, rayon mərkəzindən kəndlərə, yəni onu kəndlərdə bələdiyə verilsə. Gələk varsa da, gərək avtobusun, ya nəsə olar? Yəni, ona icazə verilsə, avtobus da almaq olar, avtobus da almaq olar. Yəqin ki, adiyyatı təşkilatlar, departament var, departament icazə verir, da yəqin ki, nəqliyyat departamenti var. Bu xidmət sahələri, kənddə xidmət sahələri qurmaq olar. Yəni, mən müdaxil edəyim. Bu, məsələn, maşın almaq, tutaq ki, kənddən şəhərə insanların daşınması, burada məncə elə bir problem yoxdur. Əgər vəsaitiniz varsa, istəyənilən vaxt sizi maşın alıb, Yox, onu marşruta bıraqmaq departamentinə. Departamentdə danışıla bilər, orada məncə elə bir, heç bir maniyyə yoxdur. Rüsum istəyirlər. Heç bir maniyyə yoxdur. Onu yəqin ki, mənlə başım ki, yoluna qoymaq olar. Sonra bazar məsələləri toxunanda, indi bu günləri məsələn, Rasim Əlim qeyd edir ki, bazarlar vaxtilə belədələri verirsə daha yaxşı olar. Artıq bu proses və bizdə keçib Azərbaycanda, bunu belə eləmək olar ki, belədənin vəsaiti olursa, belədə Satılan bazarı ala bilər, ala bilər, aça bilər, yəni bu normal şeydir, ola bilər. Çünki artıq o bazarlar artıq kimisə özünün mülküdür, belə deyim. O mülkü də almaqdan ötürü təbii ki, böyük fəsait lazımdır. Məsələn, vaxtı ilə yadınızdadırsa, bələdiyyələr ilk öncə yaranında avtomobilləri texniki baxışdan olan vəsaitin bir xeyli hissəsi bələdiyyələrə köçürülürdü. Məsələn, sonra onu dayandırdılar. Məsələn, bəzi hüquq şəxslər vardı ki, bələdiyyə pul verildi. Onun da qarşısı alındı. İndi ancaq fiziki şəxslər verilir, təbii ki. Məsələn, bu sahədə tutaq ki, məsələn, bizə köməkli olsa, təbii ki, dövlət tərəfindən, adiyyəti qurumlar tərəfindən, o da bizim maliyyə bazamıza çox böyük köməkli olar. Və verilişimizin sonuna doğru digər bir vacib məqama toxunmaq istəyərdim, əziz tamaşaçılar. Qonaqlarımızla istəyərdim bu il seçki ili olduğunu, yerli seçkilər ili olduğunu nəzərə alaraq, Bələdiyyə təmsilçilərinin seçkilərdə, seçkilərin necə təşkili məsələsində fikirlərini öyrənərdik. İlk öncə, Elçin müəllim, ilk bələdiyyə seçkiləri yadınızdadır, siz də iştirak eləmişsiniz seçkilərdə. O vaxtı proporsional seçki sistemi var idi. Həm majoritar, yəni qarışıq seçki sistemi idi. Hal-hazırda Azərbaycanda yalnız bir seçki sistemi var, majoritar seçki sistemi. Lakin son vaxtlar çox tez-tez səslənir. Təkcə bələdiyyələr üçün yox, həm Milli Məclis seçkiləri, parlament seçkiləri, həm də prezident seçkiləri üçün ümumiyyətlə qarışıq sistemin daha effektli olduğunu iddiasını irəli sürənlər var. Siz necə bilirsiniz, hansı seçki sistemi, bax, bayaq dediyiniz Türkiyə təcrübəsində də istinad eləyərik, hansı seçki sistemi cəmiyyətin aktivliyini və o cümlədən bu məsələyə bir tövbə verəcəyini ehtimal eləmək olar. Siz necə fikirləşirsiniz? Türkiyədə bələdiyyə seçkiləri çox fərqlidir. Məsələn, Türkiyədə bələdiyyədə, tutaq ki, bələdiyyə üzvlüyünə namizədlər, bir var bələdiyyə üzvlüyünə namizədlik seçki sistemi var. Bir də bələdiyyə, yəni başqanının sədriliyinə bələdiyyə. Onu da əhali seçir. Onu da təbii, böyük şəhər bələdiyyəsindən ayrılır. Əslində o çox gözəl yanaşmadır ki, məsələn, sədri də əhali seçir. Çünki sabahları hesaba soruşanda birbaşa, yəni xalq həmin sədrdən soruşur. Və yaxud da bu illəri tutaq ki, Seçilən sədir, özüm doğrultmursa, növbəti 5 ilikdə, 4 ilikdə həmin sədiri seçmirlər. Yəni, bu Türkiyə sistemi mən istəyərdim ki, bizdə də tədbiq olsun. Çox gözəl, yaxşı sistemdir, təbii ki. Təbii. Yaşım əlim, sizin münasibətiniz seçkisi? Yaşım əlim qeyd elədiyi kimi, bələdiyyə üzvünlə bərabər bələdiyyə sədrinin seçkisi də birbaşa xalq seçsə yaxşıdır. Bələdiyyə üzvlərin içindən yox, bələdiyyə üzvləri yox, xalq özü seçsin bələdiyyə sədrində. Həmi bələdiyyə, orada həm göstərərsin, həm bələdiyyə üzvü, həm də bələdiyyə sədri. Bələdiyyə sədri seçilsin, ona görə ki, bütün çox səlahiyyətlər, yüklər bələdiyyə sədrinin üzərinə düşür. İstəyən seçkilərdən xarş edirəm ki, seçkilər də fəal şirək eləsinlər və istədikləri namizədə səs versinlər ki, o həmin namizədə seçsinlər. Cüman eləyirik ki, Azərbaycanda da artıq desentralizasiya, əks mərkəzləşmə islahatlarının həyata keçirilməsinə böyük ehtiyac var və bu prosesə artıq son vaxtlar başlanıbdır. Tədricən bu islahatlar öz bəhrəsini verməkdədir və ümid varıq ki, biz növbəti seçki ilindən sonra daha güclü,
daha imkanlı və daha çevik bələdiyyələrə malik olmaqla yerli problemlərin həllinə nail ola biləcəyik. Beləliklə, bizə ayrılan vaxt sona çatır. Əziz tamaşaçılar, sizinlə sağollaşırıq. Sağ olun, növbəti verilişlərdə görüşənə qədər.